2 dənə tək onda da 2 dənə tək buna. Deməli onda kükürtlə oksigen yanaşı yaz Zeynəb. Kükürtlə oksigen yanaşı yaz. S bir də O. Aha. Bunlar arasında axırıncı təbəqəsində olan elektronlar nöqtələrlə göstər Zeynəb. Zəhra kömək elə. Göstərərsən. Bax, yox, izah elə göstər Zeynəbə. Aynen, bax burada 2 dənə. İkisini qoydu. Zeynəb görsən? Burada da 4 dənə. 4 dənə deyil, orada da cütdür də, cütünü qoydun. İndi 2 dənə təkim var. Təkləri də hə, olsun, yaxşı belə olsun. Oksigen üçün də göstər. Bax, yox, əlini qoy Zeynəb görsün. Bax, o cütü çəkdi Zeynəb. İndi bu cütü. Aha, indi o cütü çəkir. Baxın, görüm onun tərəfindən çək. Hə. Təklərini də qoy. Deməli, kükürtlə oksigen əlaqəyə girəndə aralarında neçə dənə xətt olacaq? Hə, 2 dənə. Aysa. Bu xəttlər də bilirik ki, xəttlər nəyə göstərir? Hansı rabitəni göstərir? Kovalent rabitəni. İndi Zəhra sən yazırsan kaliumdan florü. Kaliumdan florü də yaz. Kalium K 19 dənə elektron. Necə rabitə yaranacaq bunlar arasında? Kovalent rabitə olacaq. Kovalent rabitə olar, iyon rabitəsi olar uşaqlar. Aygül, bəlkə dərsə baxırsan. Kovalent rabitə olar, iyon rabitəsi olacaq. Biri metal çünkü məncə kovalent olur. Niyə Zəhra səncə? Niyə? Məncə də yox. Biri metal, biri qeyri-metal. Biri metal, hansı metal, hansı qeyri-metaldır? Mən kalium metal, florsa qeyri-metal. Qeyri-metaldır. İndi yaxşı, iyon rabitəsi olanda biz nə deyirdik? Mən deyim. Denən isə. Gəl orada denən. Orada göstərək. Orada göstərək sayılar. Biz deyirik, iyon rabitəsi olanda anneman və kaçyanlar Sakit. qarşılıqlı təsirlə olurdu. Aha. Elektrostatik qüvvəsilə olurdu. Aha. Yəni mən baxım flor 9-dursa, yəni qeyri-metallar almaq sevirdi. Aha. Ona görə bu birini alırdı. Olurdu NH2 NP6 olurdu və -1 yazırdı. Ay sağ ol. Olurdu o. Aha. Bəli. Sonra kalium isə metal olduğu üçün verməyi sevirdi. Öncə birini verəndə NH2 P6-sı qalırdı. Yəni öncədə müsbət olurdu. O müsbət 1 olurdu. Bu da özünü oxşadırdı argona. Argona. Bunlar arasında rabitə yarananda da iyon rabitəsi olur. Yaxşı, sizə verəndə baxırsınız görək metal qeyri-metaldır, yoxsa qeyri-metal qeyri-metaldır. Bir dənə də sən Zəhra gəl. Azot yaz. Azotun 7 dənə elektron. Azot 7. Azot elə deyil. Azot nədir? N. Zəhra aşağı 7-dən bilmirdi. 7-də elementləri keçməmişdi Zəhra. Orada oxumurdu. Burada oxuyursan. Hə, 7-ni aç görək. Diqqətlə bax, Nisə yaxşı. Diqqətlə baxın uşaqlar. Mövzunun davamı elə bunun içində izah edəcəm. 2P3. Aha. Bir dənə də azot yazaq da. Yenə 7. Yenə eyni formada. İncə bu yazdıqlarını dəftərinə köçür. Səliqəli köçür, çünki mövzunun davamı da elə bunun içindədir. İndi bunu kublarla göstər Zəhra. Nisə sual gələcəksən, diqqətlə bax. Sual verəcəm indi sənə, hə. İndi Nisə, azotla azot əlaqəyə girəndə neçə rabitə yaranır səncə? Kovalent rabitə. İkisi var. Mən çəksin var. Qoy Zeynəbin fikrini soruşum, sonra sən çək. Zeynəb neçə dənə yaranır? Sən neçə deyirsən Zəhra? 3, sən neçə deyirsən? Bilmirsən, çəkək. 3 dənə yaranır. Çək, bilmirəm, çək. Nöqtələrlə çək, qoy görsün Zeynəbdə. Zəhra. Yox, səhv meylə görə deyirəm. Hə, get gəl. 2 dənə gətir.
Yaxşı qızlardan biri kim? Nihat. Nihat getsin. Nihat. Hə. Zeynəb baxırsan, niyə belə yazdı yoldaşı? Niyə belə yazdı? Denən Zəhra. Çünki bunlar tək idi, bunları bir-birinə bərabər. Aysə, indi belə yumruqla göstər görüm hər azotan neçə dənə elektron düşür sonuncu təbəqəyə. Nə tərəfə? Bax, biz florda çəkirdik ya. Hər azotan neçə dənə elektron düşdü? Ay, sağ gəl. Neçə dənə olur? Aha, hərəsindən 8 dənə. Əyləş.